Salam, sizin yeni bir videomdan salamlayıram. Bu günləri sizləri manatlıq mağazadan salamlayıram. Manatlıq mağazası Sumqayıtda çəkmişəm qızlar. Dıqqılı mıqqılıdan çəkmişəm. Dedim getmişkən çəkim. Sizə də bir vlog olaraq paylaşaram. Çox gözəl bir mağazadır. Satıcılarından da çox razı qaldım. Yəni sağ olsunlar mənə icazə verdilər, çəkdim. Yəni bəzən elə olur ki, hər mağaza icazə vermir, amma sağ olsunlar, yəni gözəl də qarşıladılar, gözəl də yəni icazə verdilər çəkməyimə. Çox razı qaldım. Buradan minnətdarlığımı bildirirəm onlara. Gördüyünüz kimi gözəl məhsulları var. İstər üşə olsun, istər kalçuk olsun, evə lazım olan xırda yəni nə lazımdırsa da iynədən sapına kimi bu mağazadan tapmaq olar. Belə üşə qabları 1 manata, yəni soyuducuya balaca nəsə atmağa yaxşıdır. Üşə qabları da var idi. Demək olar ki, əksəriyyəti 1 manatdan başlayırdı. Yəni 1-2 manat məbləğində idi. Çox razı qaldım. Gözəl yəni qabları idi. Qabları da yəni yaxşı idi, xoşuma gəldi. Materialı da bəzən elə olur ki, qabları torpaqdan elə bil hazırlanır, heç də yaxşı görsənmir. Yəni gördüyünüz kimi bu taxta qaşıqdan belə hər bir yəni evə lazım olan nə varsa da tapmaq olar bu mağazadan. İstər çırpıcıları olsun, istər qozqıranları olsun, boşqabları olsun, xırda çəngəlindən, bıçağından tutmuş bu mağazadan tapmaq olar qızlar. Yəni mən razı qaldım. Yəni reklam etmirəm, sadəcə getdim. Sağ olsunlar, icazə verdilər, çəkdim. Dedim bir kanalımda da yəni bir dənə manatlıq mağazaya aid bir çəkilişim olsun. Həmişə xoşum gəlir, belə gedirəm, alıram da, yararlanıram da, yəni belə mağazalardan. İndi də dedim bir çəkiliş edəm. Belə qızlar daraqları da var idi. Daraqlarından çox razı qaldım. Çox yaxşı. Həm möhkəm idi, həm də yumşaq daraqları var idi. Yəni nə mənada yumşaq? Bəzən elə olur daraq sərt olur. Adamın başını belə yəni saçını darayanda belə incidir, amma çox razı qaldım. Belə ikisiləri də var idi. Bunlar da 1 manatdı qızlar. Gördüyünüz kimi. Yəni bu pəncərə silmək üçün belə bir şotka da var idi. Onlar 1 manata qoymuşlar endirmə, amma başqa mağazalarda bildiyimiz kimi bu 2-3 manatdan yəni əksik deyil. Amma orada 1 manat idi. Belə ləyənləri, vannaları, vedrələri yəni saxlamaq üçün, ərzaq saxlamaq üçün vedrələri də var idi. Belə maçalkaları da var idi qızlar. Mən bir altılı aldım 1 manat 50 qəpiyə, amma bu 1 manat idi. Dörtlüsü 1 manata da var idi. Yəni istəsəniz dörtlü, istəsəniz də altılı ala bilərsiniz. Maşınkalar, yəni üz qırxmaq üçün maşınkalar da 2 manatdan 2 manat idi. Demək olar ki, yəni elə yəni standart qiymət 2 manat idi. Kalçuk qabları da çox idi, orqanazerləri də çox idi qızlar. Dediyim kimi hər nə lazımdırsa da evə bu mağazadan tapa bilərsiniz, yararlana bilərsiniz. Bu isə çay tökməyə paketdir qızlar. Çox yaxşıdır, rahatdır, pratikdir. Tez yəni çaynikdən çıxart at, çayniki tez yaxala. Yaxşıdır. İçində də 100 ədəd var. Yəni sərf edir 1 manata. Yəni yaxşıdır, dəyər. İstəsəniz alıb yararlana bilərsiniz. Belə deyim qızlar, mən yenə deyirəm, reklam kimi çəkmirəm, sadəcə çəkdim. Özüm çox sevirəm belə mağazaları gəzməyi, belə mağazalardan yəni hər hansısa bir nəyisə evə almağı. Yəni indiyənə kimi ha vaxt getmişəmsə də, harasa getmişəmsə də, hər məşədə belə mağazalardan evə nəsə alıb gətirmişəm. Yəni yararlanmışam, razı da qalmışam aldığım hər bir məhsuldan. Yəni təmizlik vasitələri də var idi. Yəni tək belə deyim, qavqacaq deyildi, amma yəni hər bir məhsulda var. Təmizlik vasitələrinin
Toz halında da olanı var idi, gel halında da olanı var. Kalqonun da belə var. Kosmetikalarda istəsəniz, yəni burada tapa bilərsiniz. Hər cürə, yəni istər tujundan, istər kremindən, istər yəni pomadasından hər birindən yararlana bilərsiniz. Düzdür, deyirsiniz ki, keyfiyyətsiz olur. Vallahi qızlar, yəni adi mağazalardan aldığımız da eyni şeydir. Elə baxırsan ki, eyni şeydir, elə bir keyfiyyətdir. Demirəm, firma o, heç firma olanda söhbət yox, amma belə olanda eyni mağazalarda olduğu kimidir burada. Mən də bu dəstəyi götürdüm. 1 manat 50 qəpiyə 6 dənəlisi, amma 4 dənəlisi olan 1 manat idi qızlar. Sizə hansı sərf edirsə, onu da ala bilərsiniz, o yararlana bilərsiniz. Belə kremləri də var idi. Uşaq üçün bu səbətdə papaqlar da var. Bir də hamam papaqları da var idi. Onlar da 1 manat idi. Hamam papaqları da yəni 1 manataydı. Hər rəngi də var idi. Rozvisi, yaşılı, mavisi. Burada da paket, yəni 5 belə deyim də, yəni 5-i yığıb tosteroyla çəkib yeri az tutmaq üçün olan paketlər də var idi. Burada da çantalar, yəni bir yana 5 nəsə balaca bir nəsə götürmək üçün bu çanta yox, amma o yerdəki çantalar yaxşıdır ki, bir işə gedəndə yemək çantası kimi istifadə etmək olar. Orqanazerdə 2 manat 50 qəpik idi qızlar. Mən amma bundan almadım, ağzı qapaqlı aldım. Mənə ağzı qapaqlı almaq sərf edirdi, çünki mən 3.50 aldım, ağzı qapaqlı idi. Bunlar ağzı qapaqsız, yəni 2.50 idi. Sizə hansı sərf edirsə də onu da ala bilərsiniz. Belə otaq ətirləri, Rexonalar, qulaq çöpləri, hər nə desən, belə deyim, bu mağazada tapmaq olar. Yəni əlinizi nəyə atsanız bu mağazada var. Yararlana bilərsiniz. İstəsəniz Sumqayıtda parkın yanına, Nizam Teatrının, kinoteatrının yanından keçəndən sonra parkı biraz qabağa keçəndən sonra dıqqılı mıqqılı əvvəlcə şaka maka mağazasıdır. Sonra gəlir manatlıq. Ondan sonra bu dıqqılı mıqqılı, yəni cərgə ilə orada mağazalar çoxdur. Yəni kimdən orada soruşsanız, yəni həmən dəqiqə deyərlər ki, filan yerdədir, çox asan yerdədir, rahat yerdədir. Mən də elə hər zaman TikTokda görürdüm, heç vaxt getməmişdim. Elə dedim, yolumun üstüdür, gedim həm çəkim. Alacaqlarım da var idi, onları da aldım. Dedim həm də çəkim, sizlərlə paylaşım. Getmək istəyənləriniz aralarınızda varsa da gedib yararlana bilərsiniz. Yəni getməyə dəyər. Mən bu boşqabdan xoşum gəldi qızlar. Bilmirəm siz necə? Yəni yaxşı idi. Belə deyim, aş boşqabından tutmuş, dərin boşqaba kimi, duz qabı, istot qabına kimi var idi. Yəni burada da tək o qab deyildi, başqa qablar da var. Çox xoşuma gəldi qabları. Həm belə deyim, bəzən baxırıq ki, boşqablar ağır olur. Elə bir torpaqdan hazırlanan kimi çox, yəni keyfiyyətsiz olur, amma çox razı qaldım. Boşqablarla da razı qaldım. Belə qulaqcıqları da var. Qulaqcıqları da 1 manat idi. Uşaqlar üçün belə qolbaqlar, qulaqcıqlar, nə bilim güzgülər, belə deyim, dırnaq tutanlar, nə desəniz, yəni bu mağazada var. İstər darağından tutmuş, istər yəni belə deyim, bunlar da kisə kimidir, maçalka, yəni suya salanda çox yaxşı böyüyür, rahat kiri çıxardır. Belə yəni bujuteriya üçün orqanazeri var idi qızlar. Mənim xoşuma gəldi. 2 manat 50 qəpik idi, səhv eləmirəmsə, ya 2 manat ya 2.50. Yaxşıdır ki, yəni çantaya balacadır. Yəni çox da elə böyük deyil, nə də elə balaca deyil. Yəni çantaya atmağa yaxşıdır ki, bir yana gedəndə bəzən elə olur ki, bujuteriyalarımızı çıxardırıq, çantaya atırıq, o da itir, batır. Yəni bəzən elə olur ki, qarşığa düşür, çantadan yəni düşür də belə tapmaq olmur. Amma elə
alıb çantaya atmaq olar. Mənim aldıqlarım bu mağazadan bunlardır. Başqa mağazadan da almışdım. Yəni çox xoşuma gəldi qızlar. Razı qaldım. Sizlər də yararlana bilərsiniz. Yəni mən razı qaldım. Sağ olun. Allah amanında qalın. Növbəti videolarımda görüşənə qədər.